10. sinif 6. unit Sports and Games, idman və oyunlar. Bütün dərsləri görmək üçün abunə olun və zəng işarəsinə basın ki, bildirişi gəlsin sizə. Well, I consider myself an armchair sportsman. Mən özümü idman izləyən kimi hesab edirəm, idmanı sevib izləyən kimi. I enjoy sports when I'm at home watching sport programs on TV. Mən ancaq evdə olub, televizorda idmana baxanda ondan lap çox xoşum gəlir. It's cricket that I like in particular. Əsasən də cricketi xoşlayıram. I could watch it for hours. Onu saatlarla izləyə bilərəm. I even stopped fixing my motorbike last week to watch England playing with Jamaica. Hətta keçən həftə motosikletimi düzəltməyi müvəqqətə dayandırdım ki, İngiltərənin Jamaikanın oyununa baxım. You see, it's not that I'm interested in sport. Görsənməm, yəni bu demək deyil ki, mən idmandan maraqlanırım. Yəni sadəcə maraqlanmaq deyil, dəhşətli dərəcədə sevinməkdir də. Hətta işimdə yarımçıq qoyuram. I'd rather meet my mates and discuss the weekend's football results with them. Yəni hətta dostlarımla görüşüb, həftə sonu futbol nəticələrini də onlarla müzakirə edə bilərəm. Do you enjoy sports and games? Bəs sən idmanlardan, oyunlardan həzz alırsanmı? So do I. Elə mən də. Yəni xoşlayıram. I cannot imagine life without sport. İdmansız həyatımı təsəvvür belə edə bilmərəm. I love sailing. Mən ən çox üzgüçülüyü xoşlayıram. Yəni qayıqda üzməyi. It's wonderful to be in the open air and to lie in the sun. Açıq havada olmaq, günəş altında uzanmaq əla bir şeydir. But it's tennis that I'm really interested in. Amma ən çox maraqlandığım bir şey tenisdir. My sport teacher told me that I had a skill for playing tennis and that I should practice it more thoroughly. Mənim idman müəllimi mənə demişdi ki, mənim tenis oynamaqda xüsusi qabiliyyətim var və mən onu daha yaxşı inkişaf elətdirməliyəm. Daha diqqətlə yanaşmalıyam. That was why I stopped sailing and tennis takes up all my free time now. Elə bax buna görə də mən qayıq sürməyi dayandırdım və hal-hazırda bütün vaxtımı alan şey tenisdir. Yəni bütün vaxtımı tenisə həsr edirəm. It would be fantastic to be a big tennis professional and travel around the world to meet people and be interviewed by TV reporters. Çox gözəl, fantastik bir şey olar ki, bütün dünyada gəzəsən, professional tenis oyunçusu olasan, televiziya reportajlarında intervyular verəsən, çoxlu insanlarla tanış olasan. Oh, I'm very active in sports and I love it. Elə mən də çox aktiv idmançıyam və çox da sevirəm. I remember spending my days running through the woods and climbing up trees when I was a little boy. Yadımdadır mən balaca uşaq olanda günlərlə meşələrdə qaçardım, gəzərdim, ağaclara dırmaşardım. Now I go jogging every week and besides that I play tennis. İndi isə hər həftə qaçışa gedirəm və bundan da başqa tenis oynayıram. My favorite sport, however, is volleyball. Yəni bunların hamısına baxmayaraq ən sevdiyim idman növü voleyboldur. My life would be boring without it. Onsuz mənim həyatım maraqsız olardı. I love it because it's a team game and you need all kinds of skills. Mən ona görə sevirəm ki, o komanda oyunudur və sənin hər bir bacarığın olmalıdır, hər növ bacarığın olmalıdır. You must be fit, you must keep an eye on what your teammates do and you need a quick brain. Həm formada olmalısan, həm də ki, komanda yoldaşlarının nə etdiyində diqqətli olmalısan. Yəni göz qoymalısan hər bir hərəkətə və həm də beynin cəld işləməlidir. I think you can make new friends while doing sports. Yəni idman edərkən ümumiyyətlə idman sayəsində yeni dostlar tapmaq olar. I don't like sports. Mən idmanı sevmirəm. What is an endless boring tennis match compared to a good film? Gözəl bir filmlə müqayisədə maraqsız tenis oyunu nədir ki? Nothing, heç nə. It's just a waste of time. Sadəcə vaxt itkisidir. Some people think that the most famous stars in the business lead a wonderful life. Bəzi insanlar düşünürlər ki, biznesdə ən məşhur insanlar çox gözəl həyat yaşayırlar. How can the sportsman
who go to the competition to foreign countries having a social life. Bir idmançı başqa ölkələrə, xarici ölkələrə sadəcə yarışa gedirsə, o hansı sosial həyatı, yəni öz şəxsi həyatı necə ola bilər ki, nə həyat yaşayacaq ki? They are always away from home. Onlar həmişə evdən uzaq olurlar. I don't believe that these professionals are really interested in their sports. Mən ümumiyyətlə inanmıram ki, bu professional insanlar həqiqətən idmandan maraqlanırlar. Nobody ever mentions the dangers of sports. Heç kəs idmandakı o təhlükəli məqamların adını çəkmir. I just think of the injuries, yəni zədələri nəzərdə tuturam. Azerbaijan is one of the developed countries. Azərbaycan inkişaf etmiş ölkələrdən biridir. Culture, sport and science are flourishing in our country. Bizim ölkəmizdə mədəniyyət, idman, elm hamısı çiçəklənir. Azerbaijani people are good at sports and games. Azərbaycan xalqı idmanda, oyunlarda çox əladır. We have a lot of famous sportsmen and we are proud of them. Bizim çoxlu məşhur idmançılarımız var və biz onlarla fəxr edirik. Azerbaijani game Chovgan, which is played riding Qarabağ horses, was included into the list of intangible cultural heritage of the UN Educational, Scientific and Cultural Organization at the request of Azerbaijan. Azərbaycanın Chovgan adlı oyunu, yəni Qarabağ adlarının üzərində oynanılan oyun, Azərbaycanın request istəyi ilə, xahişi ilə UNESCO-nun mədəni irsi siyahısına əlavə edilmişdi. The game Chovgan is a sport played on horseback with a history going back to 2400 years. Chovgan at belində oynanılan bir oyundur ki, onun tarixi 2400 il bundan əvvələ gedir. It was one of the most popular sports across the Middle East, including Azerbaijan. Bu idman Orta Şərq ölkələrində həm də Azərbaycanda bir zamanlar oynanılan ən məşhur oyunlardan biri idi. Turks organized horse racing during holiday festivities where Chovgan and other horseback sports were also played. Türklər, yəni türk xalqları at belində yarışlar keçirirdilər müxtəlif idmanlarda, holiday festivities, yəni ki, festivallarda, bayramlarda və o oyunlar arasında at belində oynanılan Chovgan adlı oyunda var idi. The Chovgan contest mentioned in the epic poem Kitab-ı Dədə Qorqud were favorite games among the Oghuz tribes. Hətta Kitab-ı Dədə Qorqudda adı çəkilən Chovgan oyunu da Oğuz qəbilələri arasında sevilən bir oyun idi. The ransacking of Salurgazan's In the episode called The Ransacking of Salurgazan's House, the word Chovgan means a piece of wood with a curved end used to catch sheep. Qazan xanın, Salurgazanın evinin yağmalaması boyunda Chovgan adlı bir söz işlənib ki, onun mənası, yəni ucu oyulmuş bir taxta parçasıdır ki, o da qoyunları tutmaq üçün işlənirmiş. In the Middle Ages, there was a great interest for these competitions and it featured in the works of prominent thinkers of the period. Orta dövrlərdə, orta əsrlərdə bu yarışlara böyük maraq var idi və həmin dövrün mütəfəkkirlərinin əsərlərində adı çəkilmişdi. The great Azerbaijani poet of the 12th century, Nizami Gəncəvi, wrote about the game in his poem Xosrov and Shirin. Nizami Gəncəvi, 12-ci əsrin şairi, Xosrov və Şirin əsərində də bu oyunun adını çəkmişdi. Besides him, the poet Xaqani Shirvani wrote about such sports as Chovgan, horseback riding and chess playing. Həm də ondan başqa Xaqani Shirvani də öz əsərlərində Chovgan və sonra ümumiyyətlə at belində olan idmanlardan, chess playing, şahmat oyunlarının bunlar barədə yazmışdı. They showed how the ancient Turkic nations spent most of their time on horseback. Bu əsərlər, bunların hamısı bizə sübut edir ki, qədim türk xalqları öz vaxtlarının əksəriyyətini at belində keçirilmişlər.
Everyone wants to win. Herkes galip gəlmək istəyir. But anytime when two teams or kids face each other in a game or contest, someone loses. Amma təbii ki, istənilən vaxt iki tərəf, iki uşaq, uşaq, iki uşaq bir-birinə üz-üzə gəlirsə, hansısa oyunda və ya yarışda, təbii ki, tərəflərdən biri uduzmalıdır. Losing is disappointing, so it's not surprising that kids do not like it. Uduzmaq təəssüfləndirici bir hissdir, məyus edici bir hissdir və ona görə də heç təəccüblü deyil ki, niyə uşaqlar uduzmağı xoşlamır. Adults do not like it either, but everyone can learn to control how they react to a loss. Böyüklər də təbii ki, uduzmağı sevmir, amma hər bir kəs gərək itkiyə olan reaksiyasını idarə etsin, yəni düzgün davransın. In other words, what should you do when you lose? Başqa sözlə desək, yəni uduzanda nə etməli? The tricky part is that sometimes you might react before you even realize it. Məsələ də budur ki, bəzən hətta uduzduğunu dərk etməzdən əvvəl reaksiya verməyə başlayırsan. Artıq hiss edirsən uduzduğunu. For instance, it is the last game of your little league championship and in a flash the other team has won. Misal üçün, bu sən kiçik liqa çempionluğunda sonuncu oyundur və bir andaca digər komanda qalib gəlir. There they are celebrating in the field and you burst into tears. Elə həmin andaca o qalib gələnlər elə sahədə öz qalibiyyətlərini qeyd edirlər. Sən isə göz yaşlarını saxlaya bilmirsən. The important thing is what you do next. Məsələ bundan sonra nə edəcəyindir əsas məsələ. Do you storm over to the other team and accuse them of cheating? Yəni, o biri komandanın üzərinə şığıyıb onları hansısa bir yalançılıqda günahlandırırsanmı? No, təbii ki, yox. The best thing to do is to try to collect yourself and get in line with your teammates so you can congratulate the other team. Ən gözəl edə biləcəyin şey odur ki, öz komanda yoldaşlarınla birləşəsən, get in line, yəni onlarla bir sırada hamınız birlikdə gedib digər komandanı təbrik eləyəsiniz. This tradition is one way to teach everyone how to be a good sportsman. Bu ənənə bütün, yəni kənarda baxanlar üçün gözəl bir idmançı necə olmalıdır nümayiş etməyin ən gözəl yoludur. If you feel like crying or you want to complain about the game, you can do that and you cool down after you have won. Əgər ağlamaq istəyirsənsə və ya oyun barədə şikayətin varsa, bunu eləyə bilərsən və ondan sonra da sakitləşərsən. Və nə vaxtsa qalib gələndən sonra da sakitləşərsən. The ways how to become a good sportsman. Yaxşı idmançı olmağa aparan yollar. Be polite to everyone you are playing with and against. İstər kiməsə qarşı oynayırsan, istər kimləsə birlikdə oynayırsan, onların hamısına qarşı nəzakətli davran. No trash talk, which means saying mean things while you are in the middle of game. Oyunun ortasında olanda boş-boş sözlər danışmayın, mean things, yəni ki, təhqir etməyin, bərbad sözlər işlətməyin. Don't show off, özünüzü göstərməyin, yəni ki, yekəxanalıq eləməyin. Just do your best, sadəcə əlinizdən gələni edin. If you are good, people will notice. Əgər həqiqətən yaxşı edirsinizsə, insanlar onsuz da görəcək bunu. Tell your opponents good game, whether you have won or you have lost. İstər qalib gəlsən, istərsə də uduzsan, həmişə opponentə, yəni əks tərəfə gözəl oynadın sözünü deməlisən. Learn the rules of the game. Oyunun qaydalarını öyrənin. Show up for practice and games on time, even if you are the star of the team. Hətta komandanın ulduzu olsan belə, hər dəfə komanda practice keçirəndə, yəni ki, məşqlər edəndə, vaxtında orada iştirak eləməlisən. Listen to your coaches and follow their directions about playing. Məşqçilərə diqqətlə qulaq asmalısan, onların göstərişlərinə əməl etməlisən. Don't argue with an official if you don't agree with his or her call.
Yəni rəsmi də insanlarla, yəni oyunu idarə edən, yəni oyundakı hakimlərin bildirdiyi fikirlərlə, yəni onlara qarşı olmayın, onlarla mübahisə etməyin. If you don't understand a certain call, wait until after the game to ask your coach. Əgər nəysə, yəni onların bildirdiyi fikirlərə başa düşmədinizsə, bu sizə çatmadısa, çalışın oyun bitəndən sonra öz məşqçinizdən soruşun. Don't make up excuses or blame a teammate when you lose. Uduzanda bəhanələr gətirməyin və ya komanda yoldaşınızı buna görə günahlandırmayın. Be willing to sit out so other team members can get in the game, even if you think you are a better player. Özünü ən gözəl oyuncu hesab etsən də, həmişə özünü irəli vermə, çalış ki, digər yoldaşların da oyunda iştirak edə bilsin. Play fair and don't cheat. Düzgün oynayın və yalan etməyin. Cheer for your teammates even if the score is 100-1. İstər hesab 100-0-1 olsun, yəni uduzsanız belə, komanda yoldaşlarınız ilə bir-birinizi həmişə cheer, yəni həvəsləndirin. This is Ceyran Aliyeva, one of the most successful volleyball players in the Azerbaijan national team. Bu Ceyran Aliyevadır. Azərbaycan milli komandasında voleybol oyuncularından ən gözəl oyuncularından biridir. The best competitions that she ever attended are World Cup games. Onun iştirak etdiyi ən gözəl, ən möhtəşəm yarışmalar dünya kubok oyunlarıdır. While playing volleyball, falling over when trying to reach shots is one of the most challenging parts of the sport. O voleybol oynayarkən atışa, yəni o topa çatmaq üçün özünü falling over, yəni yıxılmaq oyunun ən çətin challenging parts, ən çətin yeridir, ən problemli yeridir. For me, the most challenging part of my sport is to fall over trying to reach shots while playing volleyball, Ceyran says. Yəni Ceyran deyir ki, topa çatmaq istəyərkən özümü yerə atmaq mənim üçün bax bu idmanda ən çətin bir şeydir. This is Ravshan Bayramov, a European and world champion in Greek-Roman wrestling. Bu Ravshan Bayramovdur. Deməli, Yunan-Roma güləşi üzrə Avropa və dünya çempionudur. Moreover, he is a two-time Olympic silver medalist. Bundan başqa, o 2 qat Olimpiya gümüş medalçısıdır. He has been a world champion in the previous world championship. O, bundan əvvəlki dünya çempionluğunda da dünya çempionu olmuşdu. In addition, Bayramov holds 2 European titles. Bundan başqa, Bayramov 2 Avropa titulunda daşıyır. Silver medal in Beijing 2008 and London 2012 Olympic Games, world champion in Istanbul 2012 and two-time European champion. Yəni ki, 2008-ci ildə Pekində, 2012-ci ildə Londonda olan Olimpiya oyunlarında, 2012-ci ildə dünya çempionluğunda İstanbulda və 2 dəfə Avropa çempionluğunda qazanmışdı. This is Marina Doronda, the two-time Azerbaijani rhythmic gymnast champion. Bu da Marina Dorondadır. 2 qat Azərbaycan ritmik gimnast çempionudur. She has also competed in several World Cups confidently and is very happy with her performance in the competition. O, həm də dünya kubokunda da bir neçə dəfə iştirak eləmişdi və öz performansında çox məmnundur. She feels proud that the first European Games was held in her own country. O çox fəxr edir ki, ilk Avropa oyunları elə onun öz ölkəsində keçirilmişdi. The Olympic Games have a very long history. Olimpiya oyunlarının çox uzun tarixi var. They began in 776 BC in Greece and took place every 4 years for nearly 12 centuries at Olympia. Bu oyunlar eradan əvvəl 776-cı ildə
Yunanistanda başladı və hər 4 ildən bir 12 əsr müddətində olimpiyada keçirilmişdi. They included many different kinds of sports, running, boxing, wrestling, etc. Ora hər növ idman daxil idi. Qaçmaq, vuruşmaq, sonra güləşmək və digər. All the cities in Greece sent their best athletes to Olympia to compete in the games. Yunanistan'da bütün şəhərlər öz ən gözəl idmançılarını olimpiyaya bu oyunlarda yarışmaq üçün göndərirdilər. For the period of the games, all the wars stopped. Oyun müddətində bütün müharibələr dayandırılırdı. So the Olympic Games became the symbol of peace and friendship. Buna görə də Olimpiya oyunları dostluq və sülh simvoluna çevrildi. In 393 AD, the games were abolished and were not renewed until many centuries later. Eramızın artıq 393-cü ildə bu oyunlar tam dayandırıldı və əsrlər sonra yəni geri qaytarılmadı ta ki əsrlər keçənə qədər. Pierre de Coubertin, a young French nobleman, had an idea to bring the Olympic Games back to life. Bir Fransız zadəganı Pierre de Coubertin belə bir ideyası yarandı ki, Olimpiya oyunlarını geri qaytarsınlar. With the help of the people who supported him, he organized the first modern Olympic Games in 1896. Onun fikrini dəstəkləyən insanların köməyi ilə o 1896-cı ildə Olimpiya oyunlarını, ilk müasir Olimpiya oyunlarını təşkil etdi. And the competition were held in Greece to symbolize the continuation of the centuries old tradition. Və bu oyunlar, bu yarışlar yenə də Yunanistanda keçirildi ki, bu əsrlərlə tarixi olan bu ənənənin davam etdirmək simvolu kimi. Players have played basketball in the Olympic Games since 1936. 1936-cı ildən bəri Olimpiya oyunlarında basketbol oyunu oynanılır. Today it's played in more than 75 countries in schools, high schools, colleges and universities. İndi bu oyun 70-dən çox ölkədə oynanılır. Məktəblərdə, sonra ali məktəblərdə, kolleclərdə, universitetlərdə. In the United States, they say it attracts more spectators than any other team game. ABŞ-da isə bu oyun digər bütün komanda oyunlarından ən çox sevilən, ən çox baxılan oyundur. In the 1920s, many basketball games were played in ballrooms. 1920-ci illərdə basketbol oyunları rəqs zallarında oynanılırdı. Guests danced before the game. Oyundan əvvəl qonaqlar rəqs edirdilər. Of course, the highly polished floors were hard to play basketball on, but many fans were as interested in the dancing as they were in the ball game. Təbii ki, oradakı yəni sürüşkən pollar basketbol oynamaq üçün çətin idi, amma ki bu həvəskar yəni tamaşaçılar həm bu idmana böyük meyl göstərirlər, həm də rəqsə eyni zamanda. Marathon tips, yəni marafon üçün kömək edəcək tiplər. You have done your training, now you have to run the race. Deməli, məşqlərini etmisən, indi isə yarışda qaçmalısan. Here are our top 10 tips to help you succeed in any big city marathon. İndi isə burada sənin üçün 10 dənə köməkçi vasitə hazırlamışıq istənilən uzun marafonda qalib gəlmək üçün. Be determined to finish. Özünü tam hazırla bu marafonu bitirməyə. Your mind needs to be as strong as your body. Bədənin kimi gərək beynin də, düşüncən də güclü olsun. Don't give up until you have an injury. Zədən olmayınca bundan imtina etmənə qədər ki, zədə almalısan, imtina etmə. Check all your gear carefully 3 or 4 days before the race. Yarışdan 3-4 gün əvvəl hər şeyini yoxlanışdan keçir. Then you will know you haven't forgotten anything. Bax, onda tam əmin olarsan ki, heç bir şey unutmamısan. Don't wear any new gear, especially shoes. Yəni, yeni şeylər geyməyin, xüsusən də yeni ayaqqabı geyinməyin.
Have a gentle run the day before the big race. Bu yarışdan öncəki gün yüngül qaçış et. 2 or 3 miles will not affect your energy reserves and it will relieve any pre-race nerves you may be feeling. 2-3 mil yüngül qaçmaq sənin enerji resurslarını, yəni pis təsir eləməz və əksinə oyundan əvvəlki nerves, yəni narahatlığından səni qurtarar. Resist the temptation to spend the whole day before the race sightseeing or shopping. Bu yarışdan əvvəlki günü harasa gəzməyə getmək və ya shoppingə getmək temptation istəklərinə qarşı dur. It is easy to do that at the big city marathons like London or New York, especially if you go with a partner. Yəni bunun qarşısında durmaq, özünü bundan saxlamaq çox çətin olur bəzən böyük şəhərlərdə, məsələn London, New York kimi şəhərlərdə, xüsusən də əgər hansısa yoldaşınla gedirsənsə. Take it easy the day before. Yəni yarışdan əvvəlki günü rahatlanmağa çalış. Have a shower the morning of the marathon. Təbii ki, səhər vaxtı duş qəbul etməlisən. This removes body oils and helps the body stay cool, which is important to prevent dehydration. Bu bədəndəki, yəni artıq yağları yuyub aparır və bədəni sərin saxlayır ki, o da bədənin qurumasının qarşısını alır. Split the race into chunks in your mind. Bu qaçışı, yəni yolu beynində hissələrə böl. Concentrate on each 5 mile or 5 kilometer section so that you feel you are making progress. Yəni özünü tam topla, konsentrasiya elə, 5 mil və ya 5 kilometr böl hər yolu və onda hiss edəcəksən ki, progress edirsən, yəni ki, irəliləyişini hiss edəcəksən. Instead of running 26 miles, you just have to run 5 miles 5 times. Yəni beynində 26 mil yox, belə düşün ki, 5 mili 5 dəfə qaçmalıyam. Run at a steady pace that you know you can maintain. Belə orta steady, yəni ki, dayanıqlı, davamlı sürətlə qaç ki, onu uzun müddət saxlaya biləsən. Yəni gah yavaş, gah tez getmə. Steady olduğu kimi, yəni stabil qaçış et. Don't get too excited at the start. If you set off too fast, you will suffer later. Başlanğıcdan çox da belə tez getmə. Əgər çox sürətlə getsiniz, sonra çox tez yorulacaqsınız. Eat a large balanced dinner in preparation for the race. Hazırlaşarkən yaxşı balanslaşdırılmış qidalar qəbul edin. This could include protein, carbohydrate and some fat. Bunlara deməli proteinlər, karbohidratlar, bir qədər də yağ, yəni pi əlavə eləmək olar. A nice dessert would be fine. Bura gözəl bir şinyat süfrəsi də daxil ola bilər. No alcohol, heç bir spirtli içki olmamalıdır. Don't drink too much during the race. Yarış müddətində çox içməyin. You should sip water at every stop, but not too much. Hər dayandığın yerdə biraz su içə bilərsən, amma çox yox. Never try glucose supplements if you haven't used them before in training. Əgər bu yarışdan əvvəl heç vaxt glukoz qəbul etməmisinizsə, glukoz vasitələr qəbul etməmisinizsə, heç qaçış müddətində bunu etməyin. Plan how to get to the start of the race carefully and arrive at least a half an hour before so you have time to warm up properly. Burada yəni bu yarışın başladığı yerə necə çatacağını planlaşdır və həmin yerə ən azı yarım saat əvvəl gəl ki, özünü belə qızışdırma hərəkətləri eləyəsən. Frederick Loritz from New York won the marathon at the St. Louis Olympic Games in 1904. New York'dan olan Frederick Loritz 1904-cü ildə Olimpiya oyunlarında St. Louis'də marafonda qalib gəlmişdi. He finished the race in 3 hours 13 minutes. O, bu yarışı 3 saat 13 dəqiqə bitirmişdi. After the race, Fred was waiting to get his medal and the spectators were cheering him loudly. Bu yarışdan sonra Fred artıq öz medalını əldə etməyi gözləyirdi. Tamaşaçılar da onu alqışlayırdılar. Alice Roosevelt, the daughter of the US president, was in the crowd and some journalists took a photo of Fred with her.
Alice Roosevelt, yəni ABŞ prezidentinin qızı da o insanların içindeydi və Fredlə şəkillər də çəkdirmişdir. Jurnalistlər onların şəkillərini çəkmişdi. But then suddenly somebody started shouting cheat and soon everybody was shouting the same thing. Amma kimsə o izdihamın içindən deməli yalançı dedi, qışqırma başladı və sonra da hər kəs də ona qoşuldu. It was true. Fred had traveled 18 of the 42 kilometers in a friend's car. Deyir ki, Fred sən demə 42 kilometrin 18 kilometrini dostunun maşınında getmiş imiş. Fred didn't win the gold medal and he was banned from athletics. Fred təbii ki, qızıl medal qazanmadı və onu oradan bən elədilər. Yəni oyundan tam çıxartdılar, blok elədilər. Hang gliding, like windsurfing, comes from America. Bu idman adlardır. Yəni ki, tərcümə eləməkdə biraz çətindir. Hang gliding də windsurfing kimi Amerikadan gəlir. Yəni onların terminləridir də. Bu hang glidingdə bu belə uçaqla uçmaqda şəkil göstərilibdir. The person who thought of this sport, Francis Ruggalo, got the idea from when he was watching space capsules, had a sort of wing which helped them to go more slowly until they reached the sea. Deməli, bu idman növünü ilk dəfə belə ağlına gətirən Francis Ruggalo imiş ki, o da bu ideyanı space capsules, yəni ki, kosmik kapsullardan götürmüşdü ki, bu kapsullar elə bir ki, göydən aşağı enəndə, yəni dəniz səviyyəsinə gəlib çatanda artıq sürəti yavaşlayırmış. Həmin vaxtı qanadlar yəni kömək edirmiş ki, yavaşlasın. Və buradan belə ağlına gəldi ki, belə bir şey də yaratmaq olar. But this idea isn't as you might think. In the 15th century, Leonardo da Vinci drew pictures of a hang glider. It was a sort of kite which could carry a person. Amma ki, bu sizin düşündüyünüz ideya kimi bir şey deyil də. 15-ci əsrdə Leonardo da Vinci belə bir şəkil çəkmişdi. Hang glider, yəni glider şəkli çəkmişdi ki, sanki bu insanı belə kite, yəni çərpələn kimi bir şey insanı daşıyır. The modern hang glider can go with the wind or against it and the pilot can change direction by moving the control bar. Müasir gliderlər küləyə qarşı və külək istiqamətində uça bilər və onun da pilotu control bar, yəni idarə bar nə deyək buna, sükanı ilə onun direction istiqamətini dəyişə bilər. Yəni burada motor falan heç nə yoxdur, sadəcə yüksəklikdən atılırlar və hava onları uçurdur. Hang gliders rise and fall with the movements in the air. Near hills, for example, they usually go up. Bu gliderlər havanın köməyi ilə harası qalxır ya inir. Misal üçün təpəliklərin yanında adətən o gliderlar yuxarı qalxır. All over the world, these giant butterflies are becoming more and more popular as people discover the fun of flying. Yəni bütün dünyada gliderlər getdikcə daha da çox məşhurlaşmağa başlayırlar. Çünki insanlar buradakı belə həyəcanı artıq kəşf etməyə başlayırlar. Bununla da unit bitdi. Ümumiyyətlə 10-cu sinifdə bitdi.